İmam Sadiq əleyhissalam deyir ki, istəyirsən mələklərlə görüşəsən? Deyir, bəli ağa. Deyir, cümə gecəsi Hüseyni ziyarət elə. İstəyirsən bütün peyğəmbərlərlə əl verib görüşəsən? Deyir, bəli. Deyir, cümə gecəsi Hüseyni ziyarət elə. İstəyirsən Əli və övladları ilə əl verib görüşəsən? Deyir, bəli. Deyir, cümə gecəsi cəddim Hüseyni ziyarət elə. Deyir, biraz dayandı. Dayanmağından başa düşdüm ki, mühüm söz deyəcək. Dayandı deyir biraz, sonra dedi ki, istəyirsən Allahla görüşəsən? Deyir, dedim, nəm. Bəli. Dedi, cümə gecəsi cəddim Hüseyni ziyarət elə. Sonra dedi ki, mən zarəl Hüseyn bi Kərbəla, kəmən zarallah fi ərşih. Kim Hüseyni Kərbəlada ziyarət eləsə, elə bil ərşində Allahı ziyarət eləyib. Səthi baxan adamlar, naqis düşüncəli adamlar dərhal deyir ki, şirk, bunlar Hüseynə Allah elədi. Başa düşmür ki, deyir, yəni Allaha aparıb əlvi bağlayır. Əlvi qoyur Allahın əlinə məcazi desək. Aparır Allaha doğru səni. Hüseyni ziyarət eləyən Allahı ziyarət eləyib, yəni Hüseyn səni sürətlə Allaha qovuşdurur.